Sahibkarlar işğaldan azad edilən ərazilərdə qida və ictimai yaşayış müəssisələrinin yaradılmasına və bu sektora investisiya qoyuluşuna böyük maraq göstərir. Kiçik və orta biznes inkişaf agentliyinin dəstəyi ilə qida sektorunda fəaliyyət göstərən sahibkarlarla postpandemiya dövrünə dair müzakirələr aparılıb. Qida sənayesi və ictimai yaşayış sektoruna dair onlayn forumda Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov bildirdi ki, torpaqlarımızın işğaldan azad edilməsi biznes mühidi üçün yeni imkanlar açıb. İşğaldan azad edilən ərazilərdə biznes qurmaq istəyən sahibkarlardan indiyə dək agentliyə çoxsaylı müraciətlər daxil olub. İşğaldan azad edilmiş ərazilərdə biznes qurmaq istəyən sahibkarlar tərəfindən konkret qeyd etmək olar ki, agentliyə 243 müraciət daxil olmuşdur bugünkü günə kimi. Müraciətlər əsasən istehsal, turizm, tekstil, tikinti, tibb fəaliyyəti, eləcə də qida sənayesi üzrə, ictimai yaşayış və kənd təsərrüfatı sahələri ilə bağlıdır. Bu sahibkarlara növbəti mərhələdə agentlik tərəfindən lazımı informasiya, əlaqəndirmə və məsləhət xidmətləri də göstəriləcəkdir. Agentlik yanında İctimai Şuranın sədri Fərhad Qaraşov bildirdi ki, foruma 180 sahibkar və iş adamları aidiyyəti dövlət qurumları qoşulub. İctimai Şura olaraq əsas hədəfimiz kiçik orta biznes subyektlərinin ayrı-ayrı sahələrinin ictimai müzakirəsini təşkil etmək və bu müzakirələrdən qaynaqlanan sahələrdə olan problemlər onların həlli istiqamətində kiçik orta biznesin inkişafı agentliyi vasitəsilə dövlət qurumlarına bu proseslərin çatdırılmasıdır və onların həllinə köməkli etməsidir. Onlayn forumda həmçinin qida biznesi sahəsində fəaliyyət göstərən sahibkarlıq subyektlərinin aktual problemləri müzakirə olunub, tədbir iştirakçılarının sualları cavablandırıldı. Həmçinin pandemiyanın ictimai yaşayış sektoruna təsirsiz ötüşmədiyini, hökumət tərəfindən müxtəlif dəstək mexanizmləri vasitəsilə biznesin qorunması istiqamətində aktiv tədbirlərin hazırda da davam etdiyi vurğulanıb. Zümrüd Tayırqızı, Şəhriyar Əhmədli, ATV Xəbər.